Çox dərin təşəkkürümü bildirmək istəyirəm. Atvetir kanalının rəhbərliyinə. Xüsusən də Azər Xəlilova. Və mən təbii ki, bu kanalda çalışıram uzun illərdir. Amma mən son dönəmdə hər dəfə bizim verişimizdə qonaqlarımız gələndə, təşəkkürlər eləyəndə, istedadlı gəncləri filə dəvət elədiyimiz haqqında bizə təşəkkürlərini bildirəndə mən deyirəm ki, bu kanalın rəhbəri var. Və mən Azər müəllim gəldiyi ilk gündən bir gözəl bir ifadə işlətdi. Nanə, istedadı olan uşaqları efirə cəlb eləmək lazımdır. Mən düşünürəm ki, bugün Azərbaycan səhnəsində sevə-sevə Azərbaycan musiqisini təqdim etdiyimiz, bax, o gözəl nəğmələri isə təqdim edən və son dönəmin populyar, sevilən sənətçiləri, hansı ki, sənətkarlardan bəhrələniblər, məhz Atvetel kanalının böyük zəhməti və hazırladığı verilişlərin sayəsində bu ərsəyə gəlib çıxıblar. Və təbii ki, mən bu kanalda bizim bir dərdimiz olanda, təbii ki, mütləq olaraq sözümüzü hər zaman İsmail müəllimə söylürük. İsmail müəllim, çox sağ olun. Bilmirəm, sözlər ifadə edə bilərmi mənim sizə olan təşəkkürümü? Bəzən insan susub ürəyindəki, qəlbindəki o böyük hörmətini, ehtiramını yalnız və yalnız əməli ilə göstərə bilər. Və mənim üzərimdə və eləcə də bütün gördüyümüz işlərin üzərində əziyyətiniz danılmazdır. Və mən əminəm, bugün bu göndərdiyiniz çiçəklər, efirdən öncə söylədilər ki, rəhbərlik sənə çiçək göndərib nənə. Çox təşəkkür edirəm sizə, var olasınız. Bu diqqətinizə görə var olun, mən söz tapa bilmirəm söyləmək. Təbii ki, mənim üçün çox özəldir bu məqam və bu diqqətinizi heç bir zaman unutmayacağım. Çox sağ olun.